Mənim 15-20 minim yoxdur, verəm. Niyazi müəllimin məmurları yesinlər özü başda olmaq şərti ilə. Və maşına mən 3-5 min yoxdur, verəm. Sizin mənə bəxş etdiyiniz o evi, maşını mən alam. Nə dur alım? Kanalımıza müraciət edən Gəncə şəhər sakini bildirir ki, o 1992-ci illərdə Qarabağda gedən döyüşlərdə iştirak edib. Qeyd edir ki, 12 ildə ailəsi ilə birlikdə kirayədə yaşayır. Ev ilə bağlı aidiyyat orqanlara müraciət etsə də ona ev verilmir. Vətəndaş Gəncə şəhərində baş verən özbaşınalıqlardan və məmurların rüşvətxorluğundan da bəhs edir. Buradan nə dərəcədə utandırıcıdır ki, başda çıxır ki, mənim gördüyüm işlərə görə çox utanıram. Utanmalı deyil, özünü kəndirlə bağışlayın məni asmalıdır. Birinləri doğrudan Gəncənin icra başçısını, icra məmurlarını artıq dərəcədə sizdən xahiş edirəm. Bir Qarabağ əhli kimi, bir üç oğul atası kimi, üç oğul böyüdürəm bu Azərbaycan torpağına. Sorğu aparın, xahiş edirəm Gəncə şəhərinin icra başçısından və onun mavinlərindən, mənim işim icra aparatındandır. Cənab Prezident, inanın ki, nə qədər sizə məktublar yazılır. Sizə və sizin xanımınıza və bütün ruşka tutub oturan deputatlar, nazirlər, baş prokurordan belə hamısına bu gördüyünüz bütün bu məktublar prezident aparatına yazılır. Hamısından da mənə cavab gəlir, amma mənim bir dənə işimi qaldıran yoxdur, mənə baxan yoxdur. Qoy olmasın, razıyam, mən belə kirələrdə çürüyəcəm, sanki eşidim ki, hər gün bir icra başçısı tutulubdur. Çünki haqqım çatır mənim əlillərin, döyüşən oğlanların şotuna, qeyrətli oğlanların şotuna. 92-ci illərdə canımızı qoyduq səngərlərdə. Bir gün xəstə qalmışıq bağlarımızın yanında. Ürəyimiz deyən kimi dolandıra bilmirik. Birimiz dolandırıqsa birimiz dolandıra bilmirik. Bunu hamısı bilir, icra məmurları da bilir, Gəncə şəhərin icra başçısı da bilir, onun baş prokuroru da bilir, hamısı bilir. Gəncə şəhərin icra başçısı neçə ildir siz qoyubsunuz o işə və bir gün onun qaldırın sərmayəsini, onun evlərini, eşlərini, bu pulları hardan aldılar? Devlətin pulunu nədir yiyirlər? Şikayətçi koronavirus pandemiyası ilə bağlı yaradılmış karantin müddətində asəminatlı ailələr üçün Heydər Əliyev fondu tərəfindən göndərilən ərzaq qutularının onlara verilmədiyini bildirir. Sizin etdiyiniz yardımlar ki var, Mehriban xanımın etdiyi yardımlar var, Heydər Əliyev fondunun yardımlarının heç biri kasıba gəlib satmadı, bunu 100% biləsiniz. 10% kasıbın evinə, şiş kasının evinə apar verirlərsə, minnət qoya-qoya, heç çoxsu da götürmür onu. Neçə nəfərin şahidiyəm mən. Və yaxud da Tolik kimləri gəlir əlində şəkil çəkdirir, əlin evinə apar, dönə kimi oradaydın Tolik müəllim. 5 min, 10 minə toya gedən oğlanlar. Sən prezident, bunların hamısını qudurdanlar bizim məmurlar olubdular. Mavini neçə il işləyir bu pulu qazanıbdır? Mavin bir gün 150 minlik maşın sürür, qardaş hardan alır sürür? Hardan alırsın? Biz kasıflara da bir, nə olur bir imdad eləmək lazımdır ya lazımdır. Biz kasıfların şotuna, biz cavanların şotuna bir gün yaşayırlar da. Helə deyir ki, cənab prezident, ola bilər mənim sözüm biraz nə bilim, belə yaxşı gəlib sizə çatmaz. Amma Allah şahid ki, ürəyimdən gələn sözlər deyirəm sizə. Bir gün siz prezidentsiz, ölkənin yəsisiz, mən də vətəndaşım, mənim haqqım çatır ki, bir gün deyəm ki, cənab prezident, xahiş edirəm. Göndər nokara maskalları Gəncə şəhərində icra hakimiyyətinin bağlasında görsünlər nə qədər kartlar var. Evlərdə nə qədər kartlar var. Dururlar pensiya olanda onun adamı hər ən əlində 5-10 kartla yiyirlər. Cənab prezident birini də maa veriblər, get səsini kəskinən. Balam kartı gətir qoyanı da göstərim. Hər bu dəqiqə 3 balamla bir yerdə çalışıram, hələ də müharibə olsun bu dəqiqədə ermənilərin qanını sormağa hazıram. Mən ayrı nətər başı salın bulara bunu. Qardaş, canımızın yarısı yoxdur. Gət, mənim də 3 dənə balamın evini verdin. Mənim pulum yoxdur. 92-də müharibə başlayıb, 94-də qutarıbdır. Bir gün 2020-ci ildir. Mənim balalarım 12 ildir. Bu gördüyümüz bu evdə qalır. Bu evdə iti də qoysan yaşamaz, Hansı bir məmur gəlib bu evdə yaşaya bilər? Varmı elə bir məmur? Gəlsin bir gün məndən ayaq baş yatsın da burada. İcra başlıları, şərəfsizlər, xalqın malını yiyənlər, irin qan qusayaqsınız. Bir gün Gəncə şəhərinin məmurları irin qan içindədirlər.
Gəlin bunları da yoxlayın. Görün bunlara nə qədər maaş verirsiniz. Bunların nə qədər rasxodları var. Bunların restoranları, tükənləri, mağazinləri, dağbağ evləri, zdaniyaları. Niyazi Bayramovun Mingəçevirdə villaları var. İndi gəlib Gəncənin yarısını alır. Burada quracaq villaları. Niyazi Bayramovun qəbulunda olmuşam, deyək, bana yaxın gəlmə. Niyə? İlgənciyəm. İlgənciyəm, bilməli kimi oğlanların şotuna əqusda durub gəzirsiniz, şərəfsizlər. İndi bizlərə yuxarıdan aşağı baxsınız. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, ona mənzil verilməsini xahiş edir. Bugün mən tükən işlədirəm. Canımla, qanımla. Tükən işlədirəm. İnan ki, az qalırlar məni kimi adamı da yiyisinlər. Bacan Prezident, bu da mənə verilən kart. 3 dənə balamın anasına veriblər ki bu kartı ki, güya mənim xanımım süpürgəçidir. Babamın evinin sənətini veriblər, cənab prezident. 3-cü evladımı Quliyev Raulu yazmırlar. Niyə? Bunu yazmaq üçün məndən pul istəyirlər. Bu sənət də məndə parşivdir yana. Yazıram prezident aparatına. Bütün məktublar, baba, hamısı buradadır. Hamısı buradadır, bax buradadır. Xeyri yoxdur. Sizdən çox-çox xahiş edirəm, tədbir görəsiniz.